Canlı nəşriyyatı, CKP6 sınaq imtahanı, 4-cü sinif sual 44. Bu sualımız mətn sualıdır. Mətni oxuyub sualımızı cavablandırmalıyıq. It is spring now. Spring comes after winter. March, April and May are spring months. Spring is warm. The gardens and parks are green. There are a lot of flowers there. Spring is a season of holidays. Nowruz holiday is in spring. It is a national holiday. We have samani, qoğal, şəkərbura on our holiday tables. Baku is beautiful in spring. İndi isə sualımıza nəzər salaq. Is it cold in spring? Yəni, yazda yaz soyuqdur. Biz bu sualımızı cavablandırmalıyıq. Bu sualın düzgün cavabı o formada olmalıdır ki, xeyir, soyuq deyil. Bizdən qısa cavab tələb olunduğu üçün biz burada üçüncü şəxsin təki ilə cavab verməliyik, yəni springə görə. A bəndində yes, spring is. Xeyr, bu doğru deyil. B bəndində no, it isn't. Bəli, bu doğrudur. C bəndində no, it is. Xeyr, no ilə it is işlənə bilməz, inkar olmalıydı. Və D bəndi yes, it is. Xeyr, bu da doğru deyil. Yaz fəsli soyuq deyil. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.